Qızım, mənim sonum yaxınlaşır. Bu sözləri həbsdə saxlanan keçmiş baş prokuror və səfir Eldar Həsanov bugünkü 17 sentyabrda keçirilən məhkəməsində halı pisləşərkən qızı Səbina Hüseynovaya deyib. Qızının Facebookda yazdığına görə, səhhəti pisləşdiyindən keçmiş baş prokurorun üstünə təcili yardım çağırılıb və o süünü nəfəs aparatına qoşulub. Eldar Həsanovun qızının yazdığı statusu olduğu kimi təqdim edirik. Bu gün atam Eldar Həsanovun qondarma ittihamla bağlı növbəti məhkəmə prosesi oldu. Səhət o qədər ağır idi ki, nə özü, nə də vəkilləri prosesin keçirilməyəcəyinə əmin idilər. Ancaq onu elə ağır vəziyyətdə məhkəməyə gətirdilər. Prosesin ilk anındaca huşunu itirdi. Atamı müayinə etmək üçün gələn təcili tibbi yardımçıları özləri belə şokda idilər. Məhkəmənin dəhlizində Atama süünə nəfəs aparatı qoşuldu və sistem qoyuldu. Bu hansı ədalətə sığır? Bunu o adama edillər ki, müstəqillikdən sonra ölkənin hüquq mühafizə orqanlarının qurucularından olub. Bir övlad kimi onun dilindən "Qızım, mənim sonum yaxınlaşır" ifadəsini eşitmək çox ağrılı idi.